وَقُلْ جَاءَ الْحَقُّ وَزَهَقَ الْبَاطِلُ اِنَّ الْبَاطِلَ كَانَ زَهُوقًا. Pirlər və ziyarətgahlar, ümumiyyətlə elə yerlərə getmək olar, yoxsa yox? İslam dinində ibadət olunan yerlər var. Nədir onun adı? Məscidlər. وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَا اللّٰهِ اَحَدًا. Həqiqətən məscidlər Allahındır, Allahdan başqasını çağırmayın, Allahdan başqasına dua etməyin, Allahdan başqasına ibadət etməyin. Məscidlər Allahındır. Rasulullah s.ə.v-in dövründə bir nəfər gəlir, Rasulullah s.ə.v sahabələrlə oturmuş olur. Bir kəndçi, bir bədəvi gəlir və məscidin bir küncünə su yoluna çıxır. Sahabələrin və Rasulullah s.ə.v-in gözünün qabağında. Məscidin içinə. Sahabələr deyir ki, bu neyini? Məscidin içinə gəlir, bövlədir. Gözünün qabağında cəmatın. Sahabələr durub onu vurmaq istəyəndə Rasulullah əli ilə işarət edir ki, oturun və sakin olun. Burada dəlil və şahid hardadır? Rasulullah s.ə.v o işini bitirdikdən sonra əmr edir ki, onun bövlünün üstünə su töksünlər və onu çağırır yanına. Deyir ki, bu məscidlər nə bövlətmək üçün, nə gəlib burada başqa işlər görmək üçün tikilməyib. Məscidlər tikilib ki, orada Allah zikir olunsun. Məscidlər tikilib ki, orada Allaha ibadət olunsun. Ona görə məscidlər bunun üçün xüsusiləşdirilir ki, tək Allaha orada ibadət edəsən. Ona görə namazlar vacib olub ki, orada əda olunsun. Ona görə cəmat namazı vacibdir ki, bu məscidlərdə əda olunsun. Rasulullah s.ə.v ilk əməllərindəndir hara getsə məscid tikmək. Mədinəyə gəldikdə nə edir ilk günləri? Əbu Əyyub el-Ənsarinin evinə gəldikdə nə edir ilk 14 gündə? Quba məscidini tikir. Bir an keçməmiş gəlir, öz məscidini tikir. Və Mədinənin çox yerlərində, Mədinənin kənarında olan kəndçiklərdə, kəndlərdə məscidlər inşa olunur. Çünki möminlərin, yəni möminlərin həyatında məscidin böyük əhəmiyyəti var. Amma qəbirlər, qəbir sandıqlar var, bir də pirlər var. Biz bunları gəl ayıraq ki, hətta məsələnə haqqını vermiş olaq. Qəbir sandığın qəbirləri ziyarət etməyin öz əhkamları var. Bunlardan, əhkamlardan Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, səhih hədisdə Kuntu nəhəytukum an ziyarətul qubur. Ələ fəzuruha fə innəhə tüzəkkirkumul əxirə. Mən sizə qəbir ziyarət etməyi, qəbir sandığa getməyi qadağan etmişdim. Lakin icazə verirəm ki, gedin qəbirləri ziyarət edin, çünki o sizə ahirəti nəyir? Xatırladır, ahirəti xatırladır. Deməli, bu məqsədlə qəbir sandığa gedib ibrət almaq üçün, imanını artırmaq üçün, ölümü və ahirəti xatırlamaq üçün gedib ziyarət edə bilərsən. Və yaxud da müsəlmanların qəbir sandığıdırsa, gedib oradakı müsəlmanlara, möminlərə salam verə bilərsən. Necə ki, Rasulullah s.ə.v tez-tez Bəqi qəbir sandığını ziyarət edərdi və orada oranın əhlinə salam verərdi. Əs-səlamu aleykum əhləd-diyar minəl müminin vəl-muslimin və innə inşaallah bikum lahiqun. Əs-əlullah lənə və ləkumul afiyyə. Bu duanı oxuyardı Peyğəmbər s.ə.v. Və sahabələrinə də deyərdi ki, qəbirləri, qəbir gedin qardaşlarınızı ziyarət edin. Və sonra yenə gedə bilər oradakilər üçün dua etməyə ki, Allah onların qəbirlərini nurla doldursun, əzablarını azaltsın və onları rəhmət eləsin və s. kimi. Bu məqsədlə. Bu məqsəddən kənara hər hansı bir səbəb üzrə gedərsə qəbir sandığa, bu artıq ona icazə verilmir. Və buna ən böyük dəlili nədir? Qadınların qəbir sandığa getməsinin qadağan olması. Qadınların qəbir sandığa getməsinin qadağan olması. Nəyə görə? Qadınların fitrəti zəifdir. Qəbirləri gördükləri zaman, sevdiklərinin öldüklərini gördükləri zaman səs-küy salırlar. Və bəlkə də özlərini döyürlər. Bəlkə də özlərini yolurlar. Bu da qəza və qədərə qarşı çıxardır onları. Ona görə onların fitrəti zəif olduğuna görə şəriət tövsiyə etmir ki, qadınlar tez-tez gedib qəbir sandıqda ölüləri ziyarət etsinlər. Amma pir məsələsinə gəldikdə, pir məsələsinə hansı ki, bu
Sovyetler döneminde buna daha çok önem verildi ki ve bu tikilsin. Bütün dinlere karşı olan ateizm sistemi ona bakmayarak en çok öz devlet büdcəsinə elədik şeylerden biri pirlerin çoxalmasıydı. Ve bazen kiminse adıyla hatta pir tikilirdi. Altında ölen hiç kim yoktu, yatan hiç kim yoktu. Boş yere ad koyulardı ve pirler tikilirlerdi. Ve qədimi Sovet hükümetinde, mesela Tataristan'da, Azerbaycan'ın özünde, Kazakistan'da, Özbekistan'da, Türkmenistan'da, Tacikistan'da, bu ülkelerde pirlerin sayına baksan, mescidlerin sayından çoxdur. Pirlere verilen pulların, sərf olunan pulların kıymeti, mescidlere sərf olunan malın, pulun miqdarına qat-qat çoxdur. Sovetler döneminde mescidlerin çoxu devlet idarelerine çevirdi. Çevrildi. Ambarlar ettiler, kandor ettiler, sel sovet ettiler. Bazı yerlerde traktorlar dayanmak için bir dayanacak ettiler. Yani mescidler bacardıkları kadar ləğv ettiler. Başka şeylerde istifadə ettiler. Ve onun müqabilinde insanları pire tərəf yönelttiler. Ve kardeşler, kafirler de bilir ki, ümmet Allah'ı koyup da başka bir şeye ibadet ettikleri zaman, Allah'a ortak koştukları zaman, Allah'ın onlardan yardımı kalkır. Allah onlara yardım etmir. Onlar güclənmirlər. Hatta Fransa, Şeyh Alban Rahimullah danışır, Əl-Cəzair işğal eləyəndə komandirlerin bir məsləhət görür ki, bunlar inancılı insanlardır. Tövhidləri var, dinləri var. Gəlin biz bunlara elə bir inanc səpək ki, bunlar heç vaxt birləşə bilməsinlər, bir-birlərini dağıtıb yesinlər. Yəni qəbrə ibadət edənlərlə tövhid əhli. Dedilər necə? Dedi, baxın, mən edəcəm, siz də görəcəksiniz. Və girirlər bir kəndə və şaya yayırlar ki, burada bir qəbir var, hətta top belə ona güc eləmir. Tankın gülləsi belə qəbrə heç bir şey eləmir. Bu böyük bir övliyadır. Yayırlar ki, siz ey kənd əhli, bu adamın qədrini, qiymətini bilmirsiniz. Bu Allahın sevdiyi adamdır ki, bizim tanklarımızın, toplarımızın gülləsindən də xilas olur. Ona heç bir şey eləyə bilmirik. Cəmat yığılardı, deyir, həmin o qəbrin ətrafına ki, buna müşahidə olsunlar. Və güllə yoxdur tank patronunun gülləsi. Gülləni sökərlər, içinə barıt doldurarlar, səs versin deyə belə. Və sonra deyir, tanka qoyarlar bu padronu, gülləni. Və cəmaat yığılandan sonra deyir, lüləsini qəbrə tərəf yönəltərək və bunu atarlardı. Bir dənə səs, baxırlardı qəbrə, heç bir şey olmadı. Və insanlar təkbir gətirərlərdi və sonra onlar çıxıb gedərdi. Təfsilatı onlara bıraxarlardı kənd əhlinə. Və bir aydan sonra gəldikdə görərlərdi, böyük bir saray tikilib qəbrin üzərində. Qurban kəsilən yerlər başqa, sədəqə yerlən verilər başqa, yatılan yerlər başqa, sürtülən yerlər başqa, ora bir büt halına çevrilmiş olardı. Və həmin siyasət, qardaşlar, dinin dağıtmaq istəyənlər həmin siyasəti hər yerdə tətbiq edirlər. Və sözün qısası nəyə gətirirəm? Bu pirlərin tarixi ki, bu məqsədlə müsəlmanları Allaha ibadətdən yayındırıb bütlərə ibadət etsinlər deyə müasir bir şəkildə ona görə peyda olunmuşdur bu pirlər. Bugün biz deyəndə ki, pirlərə getmək Allaha şərik qoşmaqdır. Pirlərə getmək şirkdir. Və ən böyük Allahın bağışlamadığı günahdır. Onlar elə bilirlər ki, biz ölən insanı sevmirik. Və yaxud kimin qəbrinin üzərində bu tikilib biz onu sevmirik. Məqsəd bu deyil. Bir ölmüş salih insana olan sevgi, onu Allah verən mövqeyə qoymaqdan ibarətdir. Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, La tadruni kəmə atratin nəsara İsa ibn Məryəm. Məni İsa aleyhissalamı necə xristiyanlar öydülər və hədlərini açdılar öygüsündə, məni onun kimi öyməyin. Və deyin ki, mən Muhammed sallallahu aleyhi ve sellem Allahın qulu və elçisidir. Yəni, xristiyanlar nə dedilər? Dedilər, Allahın oğludur. Üçlüyün üçüdür. Allahdan bir hissədir. Və s. kimi o səviyyə qaldırdılar ki, hətta Allahın, heç şəriki olmayan, bənzəri olmayan Allahın
vəsflərini İsa peyğəmbərə verdilər. Rasulullah sallallahu əleyhi və səlləm bunun qabağını alır. Çünki həqiqi peyğəmbərlərə, sıddıqlara, şəhidlərə, salihlərə olan sevgi onlara Allah verən məqama qoymaqdan ibarətdir. Onlara ibadəti sərf eləməkdən ibarətdir. Əksinə bu onlara xəyanət, bu onlara qarşı çıxmaq və onlara qarşı ədəbsizlikdir. Və bu baxımdan qardaşlar, bu müasirləşdirilmiş bir büt formasıdır bugünkü pirlər. Çünki orada ən azından desək də ki, hətta orada olan övliyadır, orada olan peyğəmbərdir, orada olan salih bir insandır, sonunda bu adam insandır. Bir insan əgər kiməsə xeyir verə, zərər verə bilsəydi, məncə o insan həyatında ən birinci özünə xeyir verməyə çalışardı, xəstələnməzdi, biraz ömrünü uzatardı, qohum əqrabalarını kasıblıqdan və möhtaclıqdan qoruyardı. Gedin siz bugün baxın. Gedin siz bugün baxın o pirlər deyilən insanların qohum əqrabalarına. O haski deyilər bu pirdə yatır, onun ətrafındakı insanlara baxın. Onların əksəriyyətini Allahı tanımır, nə peyğəmbəri tanımır, nə şəriətdə deyirlər və ola bilsin çoxsu da xəstədir və yaxud da kasıbdılar. Əgər yatan insan fayda verirsə, birinci öz adamlarına fayda verməlidir. Və bundan da əlavə qardaşlar, bu heç düzgün ola bilməz ki, hər şey yaradan, hər şey gücü yetən, hamıya, hər kəsə yaxın olan, hər kəsin duasını daha tez qəbul edən Allahı qoyub da, onun yaratdığı hər hansı bir məxluqa gedib ibadəti sərf eləyəsən. Əslində, peyğəmbərlər elə bu bütləri, bu qəbirlərə ibadət etməkdən çəkindirmək üçün gəlir. Peyğəmbərlərin gəliş məqsədi elə budur, şirki aradan qaldırmaq. Şirki aradan qaldırmaq. Qur'an-ı Kerim elə başdan ayağa bunu ifadə edir. Və sadəcə bunu bəzən təvəssül adı ilə, bəzən şəfaat adı ilə gedib orada ibadətin hər hansı bir növünü sərf etməyə nəyinirlər? Çağırırlar. Və bu bəzən deyirlər ki, biz gedib ölüdən istəmirik, biz gedirik qəbrin yanında Allahdan istəyirik. Hansı halda olursa olsun, pirlərdən ümid, mədəd, kömək diləmək olmaz. Çünki o buna qadir deyil. Allahu aləm.